Salam xanımlar, necəsiniz? İnşallah yaxşı olarsınız. Çox şükür, mən də yaxşıyam. Güllərimi keçən vloglarda göstərmişdim, gətirmişdim evə. Sizə nə göstərim? Balaca-balaca buradan bəbələr çıxıb. Buna baxın, istini sevdilər, yerlərini sevdilər. Təzə-təzə zoğlar verməyə başlayıblar. Buradan da bu təzə zoğlar verib. Bunlar da yenə böyüyür. Bu hələ olduğu kimi durur. Bərkdi, hələ qurumuyub. Əl vurmuram ki, inşallah çıxar. Bu da yeni zoğlar verməyə başlayıb. Buna baxın, burasından balaca-balaca zoğlar çıxır. Sevdilər, istini sevdilər. Ev yaxşı istidir. Buna görə təzə zoğlar çıxmağa başladı. Buna baxın, bu da yeni çıxıbdır. Üzərindəkilər də hamısı yenidir. Bu gülümü də yudum, təmizlədim. Daha doğrusu pıs-pısından yudum. Aparıb hamamda yuya bilmədim. Yudum, təmizlədim. Belə arxadan ışıq vurur, yəni elə də yaxşı düşmür. Bu hələ ki, yeni zoğlar çıxartmayıb. Amma bunun yanına girmiş bu kəpənək gülü. Təzə zoğlar çıxardıbdır. Burada qab dəsmalını qoymuşam, sulanır deyə qoymuşam ki, qurusun. Bu da yeni zoğlar verib qızlar, baxın, nə gözəldir. Bir dənə bizim, yəqin, çox adam deyə belədi də, Bakının torpağı yaxşı deyil. Bir dənə bu gül sevdi buraları, bir dənə uzaqdan çəkim. Baxın boyuna, nə gözəl olub, bir dənə işığı yandırım. İşığı yandırdım, yenə xeyir olmadı. Boyuna baxın, nə gözəl uzanıb, bu peyğəmbər qılıncıdır. Yəni, mən adını elə bilirəm. Bir dənə bu da sevdi bu Bakı torpağını. Qeşək böyüyür. Qeşək uzanır. Bu güldən bibimə vermişdim. Qızlar, keçən səfər getdim, onu da gördüm. Necə gözəl olub, necə gözəl böyüyüb. Məndəki ilə olduğu kimi qalır. Bunlara baxın. Evə girdikdən sonra açıblar. Bunların gözəlliyinə baxın. Çox gözəldirlər, Sübhanallah. Bu da gəldi evə, açdı. Biraz yeni-yeni zoğlar verib bu da. Balaca-balaca çıxıblar. Suladım üzərlərini. Elə də çox torpaqlarını sulamıram. Elə əsas üzərlərini sulayıram ki, üzəri biraz tozlanır. Su ləkələri qalıb. Bu da yeni zoğ verməyə başlayıb. Bundan belə tikanlı olduğuna görə elə də xoşum gəlməmişdi. Amma sonra baxdım ki, balaca-balaca, kimdəsə gördüm qızlardan hansındasa, balaca-balaca çiçəklər açmışdı. Çox gözəl görünürdü. Ondan sonra bunu da sevməyə başladım. Bu da qəşək güldü. Burada da kaktusum var. Bu da yavaş-yavaş böyüməyə çalışır. Qızlar bu da torpağını heç sevmədi. Bundan da bibimə vermişdim. Getdim onun gülünü gördüm. Maşallah, maşallah olsun. Çox gözəl olmuşdu. Amma məndə elə olduğu kimi qalır, çox zəif böyüyür. Buna da şükür, əsas olur ki, var. Elə həmişə deyirəm ki, rayona gidəndə bir meşoy, heç olmasa ən azına yarım meşoy torpaq doldurum, gətirim. Biz tərəflərin torpağı çox gözəldir, qara torpaqdır. Amma ki, o qədər veş gətiririk hər dəfə gələndə, torpağa yer olmur, torpağı gətirə bilmirik. İnşallah gətirəcəm onlardan ötürü. Gərək ondan ötürü gedəndə qışda gətirəm. Yayda çünki meyvə çox gətiririk deyə elə də 6-7 dənə veşimiz olur. Elə də başqa bir şey gətirə bilmirəm. Qalxdım, qabları yudum. Uşaqları yola saldım. Yoldaşıma kaşa pişirmişdim. Qabları yudum. Burada gecədən yoldaşımın aparatlarının adaptörləri qalır. Qazın üstü də pis gündədir. Başlayayım buraları təmizləyim, amma buraları təmizlədiyimi göstərməyəcəm, sıxıcılıq olmasın. Başlayaq yavaş-yavaş buraları təmizləməyə. Qonağım gələsidir, onun üçün hazırlıq görməliyəm. Birlikdə başlayaq hazırlığımızı görək. Biraz təmiz qozum var idi. Ləpə, bilirsiniz də yəqin ki, ləpə qaldıqca qovrulmayıbsa
Harap olur. Acı dadıyır. Bir kovurdum. Dedim ki doğruyum, saxlayayım. Qalanda, sadə qalanda harap olur. Harap olmasın, heyifdir. Qabıqlar da soyulur. Bir şey kovrulublar. Şirin çörəklərdə istifadə etməyə yaxşıdır. Kök soyuram, bir də kartof istəyirəm, qarğıdalı salatı eləyim. Düzü gərək əvvəl eləməmişəm, birinci səfərdə hələ hazırlayıram. Hazırlayım, sizlərlə də paylaşıram, görüm necə idi, xoşuma gəldi mi? Bir də aş hazırlayıram, burada da soğanını qovurdum. Suyun ətini pişirdim, ət hazırdır, su qoydum qaynamağa. Aslında yaxşı örtməmişəm, yeyin hazırlayım. İnşallah qonağım olmalıdır. Gün ortaya çatdırmalıyam bunları. Saat 4-11'e işləyib deyəsən. Çatar yəqin ki 2'ye pulunu çatar inşallah. Getdim kartof kök aldım. Aş üçün biraz kişmiş, biraz əri aldım. Tuş gəli olmadı. Oğlumu ofisim qadınlərə göndərdim ki geçsin oralara da baxsın. 2 dənə də kartof soyum şey üçün. Salat üçün 2 dənə vəsiliyər. Belə başlayayım yeni hazırlamağa. İnşallah çatdırıram. Telefonda zaretkası yoxdur. Adapter qoymuşam bura. Taxırım. Onu adaptera, zaretkaya. İş görə də bir tutan yalı çapqınına baxıram. Yüklənib. Qızlar siz hansı serialları izləyirsiniz? Mənim baxdığım əsas yalı çapqınıdır, həyat bildiyi kimi gəlsin. Elə bunlardır deyəsən. Başqa biri ağlıma gəlmir. Bir də Google'dan xarici seriallara baxıram. Bunları xoşlayıram. Belə hələlik sizi bağlayayım. İşlərimi görüm, axırda göstərərəm. Tələsirəm biraz. Aşqaramı hazırlayıram. Üstünün yerlisini, əriyini biraz qovururam ki dağılmasın. Suyum da qaynadı, düyünü tökdüm. Bu arada sultan düyüsündən istifadə edirəm xanımlar. Əvvəllər tamaşadan istifadə edirdim. Sonra bir tane valideynlərdən biri dedi ki, deyirlər zavodda onun içərisinə kapron düyülər qatırlar. Ondan sonra ondan almıram. Elə sultana keçmişəm, o da qəşəkdir, pis deyil. Tökdüm bir hamısını qovurdum aşqara üçün olanları. Şabaldı yadımdan tutmuşdu. Şabaldı da tökdüm. Elə bunu hazırlayıram. Salatın ərzaqlarını da pişirdim. 2 yumurta, 2 kartof, 2 kök, 180 qram qarğıdalı. Sonra mal əti. Mal ətini də gözə yarı tökdüm. Mayonez, duz istiyor. O qədər. Qəşək ləzzətli salat çıxmışdı. Uşaqlar sevdi, yəni birinci səfər olduğuna görə belə tam belə bəhbəhlə yemədilər, amma qəşək salat idi. Əlavə salatların böyründə hazırlanması üçün yəni gedərdi. Yoldaşım da sevdi, mən də sevdim. Qonaqlarım da yedi. Həm satdı hazırlanması, həm də ki tez başa gəlir də, tez hazırlanır. Elə bir tələsik qonaq gələndə tez hazırlayıb stolun üstünə qoymaq olur. Elə qalıb canına çəkməyə də ehtiyac yoxdur bir. Dadlarının bir-birinə keçməyinə də ehtiyac yoxdur. Belə hazırladım, bir saat keçdi, süfrəyə verdim. Qəşəkdə dadlı olmuşdu, ləzzətli olmuşdu. Yoxlanmamışsınızsa, yoxlayın siz də bir səfər. Elə mən alanda, keçən səfər bazarlıqda gördüm ki, qarğıdalı var mayonezin üzərində. Götürdüm elə, ağlımda tutdum ki, hazırlayaram qarğıdalı salatı. Hazırladım, qəşək oldu. Yəni, məsləhətli salatdır. Həm ərzağı az gedir, həm tez başa gəlir. Həm dadı da pis deyil, dadı da qəşəkdir, mən sevdiyim. Hə, bir də içərisində qozu var, qozu yadımdan çıxmışdı. Qozu da bir başqa ləzzət verir, bir başqa dad verir. Yəni, məsləhətlidir. Bu arada qızlar, videonu buraya da izlədinizsə,
Hələ bəyənməmisinizsə, bəyənsəniz sevinirəm. Abunə deyilsinizsə, abunə olaraq mənə dəstək ola bilərsiniz. Bu aralar kanalım yenə spamdadır, nə isə oldu. Yenə videolarımın izlənməsi çox düşübdü. Bilmirəm nədəndir. Mənə dəstək olun. İnşallah kanalımın irəli çıxmasında kömək olun, əziz bacılarım. Salatın ərzaqlarının hamısını qatdım-qatışdırdım bir-birinə. Bir də deyim, qarğı dalıdır, qozdur, 2 dənə kökdür, 2 kartof, 2 yumurta, 3-4 tikə mal əti. Bunu dəqiq belə gözəyərə elədim, dəqiq qramajını verə bilməyəcəm. Bir də mayonez, mayonez qatdım, duz istiyot əlavə elədim. Qarışdırdım, qozu da dedim yəqin ki, bir də qozdur. Çox da gözəl, ləzzətli olmuşdu. Sınamamısınızsa bir dəfə sınayın. Bizdə də çox sevildi. Dedim mi bilmirəm, bacım gəlirdi. Bacım uşaqlarına gəlir, uşaqları ilə gəlirdi bizə. Videonun üzərindəki səsi yəqin ki, hiss elədi. Sonradan zaps eləyirəm. Videonu çəkmişdim. Səsi sonradan montaj elədim üzərinə. Getmişik pasiyokuya. Bacım deyir, nəsə deyir, mənə qaşınma verir deyir. Nəsə deyir, hiss eləyirəm ki, allergiyam baş qaldırıb. Bacı, bax, indi bu baş qaldıran allergiyadır. Bu istotlar idi. Onun istota qarşı biraz allergiyası var. İstot yiyəndə o dəqiqə nəsə qaşınma verir burnuna. Deyir, bilmirəm nədənsə deyir, burnumu qaşınmağa başlayıb. Bu istotun nəticələridir. Biz istotu sevirik. Burada güya ki, çalışdım hələ biraz az töküm istotunu ona görə. Amma yenə dözümü saxlaya bilməmişəm. Biraz fazla qaçırmış ola bilərəm. Yeməyi hazırladım qızlar, aşı da hazırladım, qarasını da hazırladım. Bacım gələ elə gəldi, çıxdı ki, elə yemək üstü çəkə bilmədim heç. Elə çəkdim, yeməyi stolun üzərinə verdim. Sadəcə işləmişdi, daha çəkmək yadımdan çıxdı düzü gərək. Yoldaşım biraz bazarlıq eləmişdi, istədim onları da çəkim sizinlə paylaşım. Allah hər kəsə alma gücü versin, ürəyinin istədiyi hər şeyi ala bilsinlər inşallah. Hələlik qızlar, məndən bu qədər. İnşallah sevərək, bəyənərək izlədiniz. Bəyəndinizsə videonu like etməyi unutmayın. Abunə deyilsinizsə, abunə olsa sevinərəm, baxıram. Abunə olmayan bacılarım daha çox izləyir, nəinki abunə olan xanımlar. İnşallah abunə olarsınız. Dediyim kimi kanalım spamdadır, kanalımın spamdan çıxmasına kömək olarsınız. Hələlik, sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.